Cəlilabad rayonunun 4 saylı məktəbində yerləşən icma əsaslı rehabilitasiya mərkəzində fiziki sağlamlığı məhdud və əqli zəifliyi olan uşaqların təlim tərbiyəsi üçün hər cür şərait yaradılıb. Əlil uşaqların rehabilitasiya və sağlam həyata adaptasiya olunmaqlarına görə mərkəzin müəllimləri Xatirə İbadova, Vəfa Əzimova, Leyla Məmmədova, Günay Murtuzlu, Aysel İbadova, Xumar Məmmədova böyük əmək sərf edirlər. Bu qayğıkeş müəllimlərin sayəsində buradakı uşaqların təlim tərbiyəsinə ciddi fikir verilir və onların istedadları üzə çıxarılıb inkişaf etdirilir. Sinanın müəlliməsiyəm, Məmmədli Sina. Gördüyünüz kimi Sinanın sərgisidir. Bu gözəl əl işlərini ona şərait yaradırlar ki, nümayiş elətdirir Sinanımızı. İstedadını çox müddət deyil ki, üzə çıxardırıq. Təxmin edə bilərik ki, biz 2-3 aydır ki, Sinanla məşğul oluruq, amma onun öncədən belə gözəl istedadı olduğunu heç kim bilmirdi. Biz onu kəşf etdik, biz 3 il olaraq fəaliyyət göstəririk. Deməli, danışma, eşitmə əngəlli uşaqlar, fiziki qüsurlu uşaqlardandır. Buna baxmayaraq çox böyük istedada malikdir. O istedada bunun gördüyü rəsm əsərlərindən bilinir. Çox rəng duyumları çox güclüdür. Mənzərə janrında, natürmort janrında və cizgi film qəhrəmanlarını işləyib. Çox işlədiyi natürmortda da çox təbii, rəng çalarlarını çox gözəl yer və yerində işlətmişdir. Sinan inanıram ki, gələcəkdə böyük uğurlar olacaq. Rehabilitasiya mərkəzində tərbiyə alan fiziki qüsurlu Sinan Məmmədlinin bugün Cəlilabad Rəsim Qaleriyasında fərdi sərgisi təşkil edilib. Sərgidə həvəskar rəssamın 30-dan çox rəsim əsərləri tədbir iştirakçılarına təqdim olunub. Əsasən təbiət mövzusunda rəsim çəkməyi xoşlayan bu istedadlı şagirdin naturmort və mənzərə şəkillərinə tamaşaçılar maraqla baxıb. Tədbirdə iştirak edən Cəlilabad rayon icra hakimiyyətinin başçısı Əziz Əzizov, onun müavinləri Vidadi Dövlətov, Dürdanə Əliyeva, rayon məhkəməsinin sədri Ələcdər Ələkbərov, Dövlət Təhlükəsizlik Xidmətinin Cəlilabad rayon şöbəsinin rəisi Mehman Qasımov və mətbuat nümayəndələri də nümayiş olunan rəsimlərlə tanış olub. İcra başçısı Əziz müəllim balaca rəssama fəxri fərman təqdim edib, ona yeni-yeni yaradıcılıq uğurları arzulayıb. Sonda onu da qeyd edək ki, fiziki qüsurlu Sinan Məmmədli fərdi sərgisində mərkəzin bacarıqlı şagirdlərindən Əzizə Abbasovanın və Pərvin Əliyevanın da çəkdiyi rəsimlərdən nümunələr nümayiş olunur. Sərgiyə baxış 20 gün davam edəcək. Ədalət Salman, Yazar TV.